Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Aprelin 9-unda Azərbaycan Prezidenti İlham Əliyevlə Rusiya Prezidenti Vladimir Putin arasında telefon danışığı olub. Report xəbər verir ki, məlumatı Kremlin Mətbuat Xidməti yayıb dövlət başçıları Azərbaycan-Ermənistan sərhədinin delimitasiyası üzrə işlərə başlanılmasını müzakirə ediblər. Prezident İlham Əliyev ve Vladimir Putin Azərbaycan, Rusiya ve Ermənistan arasında imzalanmış üç tərəfli bəyanatların icrası vəziyyəti barədə fikir mübadiləsi aparıblar. Məlumata görə, dövlət başçıları, həmçinin Avropa İttifaqı Şurasının prezidenti Şarl Mişelin vasitəçiliyi ilə Azərbaycan prezidenti İlham Əliyev ilə Ermənistanın Xarici İşlər naziri Nikol Paşinyan arasında aprelin 6-sında Brüsseldə keçirilən görüşün nəticələrini müzakirə ediblər.